Hello everyone, salam herkese. Bugünkü dersimiz 6. sınıf dersliğindendir. Unit 7, House is Wealth, Lesson 2, Food Pyramid. Bölme 7, sağlamlık zenginliktir. Ders 2, Erzak Piramidası. You are going to, bu ders boyunca etmeli olduklarımıza baxaq. Learn about a food pyramid. Erzak piramidası haqqında öyrənin. Describe healthy food. Sağlam qidanı təsvir edin. Share new ideas in pairs. Cütlərlə yeni fikirləri paylaşın. Speaking, what do you know about a food pyramid? Erzak piramidası haqqında nə bilirsiniz? Sualı sərbəst olaraq cavablandıracaqsınız. How do you keep your diet? Pəhrizini necə saxlayırsan? I eat healthy food, fruit, vegetables, dairy products. Mən sağlam qida, meyvə, tərəvəz, süd məhsulları yeyirəm. Təbii ki, uşaq siz fərqli cavablandıra bilərsiniz. İkinciyə baxırıq. What do you know about healthy and junk food? Sağlam qida və zərərli qida haqqında nə bilirsiniz? Cavab olaraq, healthy food is useful, but junk food is harmful for our body. Sağlam qida faydalı, zərərli qida isə bədənimiz üçün zərərlidir kimi cavablandırdım. Təbii ki, siz fərqli cavablar da verə bilərsiniz. Çalışma 1-ə baxırıq. There is a dialogue between Sam and Lucy and answer the questions. Sam və Lucy arasındakı diyaloğu oxuyun və sualları cavablandırın. Hi Lucy. Salam Lucy. What is in your hand? Sənin əlindəki nədir? It's a food pyramid chart. O, ərzaq piramidasının qrafikidir. Could you please tell me about it? Zəhmət olmasa onun haqqında mənə deyə bilərsən? It contains 5 food groups and show how much of each we need to have for healthy diet. O, 5 ərzaq qrupudur. Və bizə hər ərzaqı, sağlam pəhriz üçün hər ərzaqı nə qədər yeməli olduğumuzu göstərir. I think it will help us to increase vitamins in our body. Mən fikirləşirəm ki, o bizə bədənimizdə vitamin artırmaq üçün kömək edəcək. Yeah, we should eat following this step of pyramid. Bəli, biz bu piramidanın addımlarını izləyərək qidalanmalıyıq. Thank you for good information. Yaxşı məlumat üçün təşəkkür edirəm. You are welcome. Buyurun. İndi gəlin sualları cavablandıraq. What's the food pyramid for? Ərzaq piramidası nə üçündür? Food pyramid is for our health diet. Ərzaq piramidası bizim sağlamlığımız və ya pəhrizim üçündür. What should we eat more? Biz daha çox nə yeməliyik? We should eat more fruit, vegetables, fish, dairy products. Biz daha çox meyvə, tərəvəz, balıq, süd məhsulları yeməliyik. Üçüncü suala baxırıq. What should we eat less? Biz daha az, yəni yox dərəcəsində nə yeməliyik? We should eat less food, less fast food, chips, sausage. Biz daha az fast food, kartof qızartması və sosis yeməliyik. Sualları bu formada cavablandırırıq. Təbii ki, uşaqlar hər kəs öz fərqli fikirlərini də bildirə bilər. Vocabulary, yəni lüğət hissəmiz, actually, əslində, nutrition, qidalanma, bone, sümük, blood pressure, qan təzyiqi, disease, xəstəlik, cancer, xərçəng, poultry, ev quşları, to contain, saxlamaq, to increase, artırmaq, illness, xəstəlik, immun sistemimizdən bəhs edir. Thanks for good information. Yaxşı məlumat üçün təşəkkür edirəm. Uşaqlar, lüğətin yazılı formasını qeyd etmişəm. Actually, əslində, nutrition, qidalanma, bone, sümük, blood pressure, qan təzyiqi, disease, xəstəlik, cancer, xərçəng, poultry, ev quşları, to contain, saxlamaq, to increase, artırmaq, illness, xəstəlik, immun sistemindən bəhs edir. Keçək növbəti səhifəyə. Read about vitamins and discuss in pairs asking questions. Vitaminlər haqqında oxuyun və cütlərlə sual verərək cavablandırın. What food increases vitamin C? Hansı ərzaqlar, yəni meyvələr vitamin C-ni artırır? İlk öncə vitaminlər haqqında oxuyaq. Vitamin A defends your body from infection. Vitamin A bədəninizi infeksiyadan müdafiə edir. It is in olive, cherry, apple, grapes, eggplants and potatoes. O, zeytunda, albalda, almada, üzümdə, badımcan və kartofdadır. Vitamin B is good for the nervous system and blood. Vitamin B əsəb sistemi və qan üçün faydalıdır. It is in beans, grain, poultry, fish and meat. O, lobyada, taxılda, ev quşlarında, balıq və ətdədir.
Vitamin C increase iron in your blood. Vitamin C qanda dəmiri artırır. You will have good immune system. Sənin yaxşı immunitet sistemin olacaq. It is all stress fruit and vegetables that keep you strong. O bütün stres meyvələrində tərəvəzdədir və sənin bədənini güclədir və səni güclü saxlayır mənasında. Vitamin D is good for blood pressure, cancer and other diseases. Vitamin D qan təzyiqi, xərçəng və digər xəstəliklər üçün yaxşıdır. It keeps your bones strong. O sənin sümüklərini güclədir. You can find it in eggs, fish, eggplants, milk, yogurt and broccoli. Sən onu yumurtada, balıqda, badamcanda, süddə, qatıqda və brokolidə tapa bilərsən. Vitamin E may keep you away from heart disease. Vitamin E səni ürək xəstəliyindən uzaqlaşdırır. It limits fat. O yağı, yəni pi-yi limitləşdirir. It is in cucumbers, eggplants, garlic, corn and apples. O xiyarda, badımcanda, sarımsaqda, qarğıdalda və almada olur. Bu formada olan vitaminlər haqqında bizə məlumat verdi və sualımızın cavabı olaraq What fruit increase vitamin C? Hansı ərzaqlar, yəni hansı meyvələr vitamin C-ni artırır? Cavab olaraq citrus fruit, orange, lemon increase vitamin C. Yəni citrus meyvələri, misal olaraq portağal, limon vitamin C-ni artırır. Üçüncü tapşırığa baxırıq. Look at the pictures and say what vitamins are in this type of food. Şəkillərə baxın və bu növ qidalarda hansı vitaminlər olduğunu bildirin. Və uşaqlar, ikinci tapşırıqda oxuduğumuz kimi bu ərzaqlarda hansı vitaminlərin olduğunu biləcəksiniz. Vitaminlər haqqında bizə məlumat verdi və həmin vitaminlərin hansı ərzaqlarda olduğunu bildirdi. Və bu ərzaqlarda bizə verib, biz misal olaraq burada verib, an orange has vitamin C, portağalda vitamin C var, it develops our immune system. O bizim immün sistemimizi inkişaf elətdirir, yəni artırır. Bu formada uşaq bütün ərzaqlar tək-tək yazacaqsınız və mən bir neçə misal olaraq yazmışam, digərlərini siz tamamlayacaqsınız. A chicken has vitamin B. Cücədə vitamin B var. Vitamin B is good for the nervous system and blood. Vitamin B əsas sistemi və qan üçün faydalıdır. Tərəvəz ikinci olaraq yazmışam. Vegetables have vitamin C. Tərəvəzdə vitamin C var. Vitamin C increases iron in our blood. Vitamin C qanımızda dəmiri artırır. Və digər uşaqla çörək, meyvə şirəsi, ət hansı vitaminlər olduqlarını tək-tək qeyd edə bilərsiniz. Çalışma 4-də baxırıq. Choose the correct line of plurals. Düzgün verilmiş cəm isimləri seçin uşaqlar. Yəni 1, 2, 3, 4 burada bizə misal olaraq verilib. Və biz onların içərisində tam olaraq cəm isimləri seçməliyik. Hansı sırada tam olaraq cəm isimlərdir, onu seçəcəyik. Bir də baxırıq. Tomatoes, chocolate, biscuits, drinks. Pomidorlar, peçenyalar, içkilər. Burada uşaq chocolate, yəni şokolad sayılmayan isimdir. Sayılmayan isim olduğuna görə cəm kimi götürmək olmur. Bilirik ki, biz cəm isimlər uşaqlar SES qəbul edir və ya kökündən dəyişir. Amma şokolad sayılmayan isim olduğuna görə ona SES artırmaq olmaz. Uşaqlar, əgər sayılmayan isimlər haqqında, countable, uncountable haqqında məlumatınız yoxdursa, mənim grammar hissəmdə, playlistə daxil olaraq grammar hissəsindən geniş məlumat ala bilərsiniz. Testlərin üzərində də izahı var. Eyni zamanda much, many, few kəmiyyət bildirən quantify isə də oradan baxa bilərsiniz. İkiyə baxırıq, yəni biri çıxdıq, chocolate sözünə görə. İkiyə baxırıq, whole days, coffee, potatoes, vegetables. Whole days bayramlar, potatoes, kartoflar, vegetables, tərəvəzlər, doğudur. Coffee, yəni qəhvə sayılmayan isim olduğuna görə bunu da çıxırıq. Üçə baxırıq, families, ailələr, people, insanlar, sandwiches, sandwichlər, clothes, paltarlar. Bu doğru cavabdır. People uşaqla toplu isim olduğuna görə SES qəbul etmir. Ona görə də burada hər biri cəm olduğuna görə 3-ü seçirik. 4 niyə seçilməz? News, xəbər, people, insanlar, traditions, adətlər, cookies, peçenyalar. 3 sözdə oxudur da news sözü uşaqla S-i olmağına baxmayaraq sayılmayan isimdir. Sayılmayan isimlər də cəm kimi götürmək olmur. Ona görə cavabımız 3 oldu. Gəldik 5-ci tapşırığa. Discuss in pairs using a lot of, much, many, a little, a few. Uşaqlar, cütləri müzakirə edərək, yəni should etməli olduqlarımız, shouldn't etməli olmadıqlarımız. Much, many, a little, a few-dan istifadə edərək should və shouldn't-lu cümlələr qurmaq lazımdır uşaqlar burada. Siz bunu şifahi olaraq danışıqda da edə bilərsiniz və ya yazıda bilərsiniz. Mən iki misal yazdım sizə uyğun olsun deyə. We should have a lot of food, fresh, dairy products. Biz
çoxlu meyvə, balıq, süd məhsulları yeməliyik. Uşaqlar, burada elatovdan istifadə etdim. İkinciye baxırıq. We shouldn't have much junk food, sugar, oil. Biz zərərli qida, şəkər və yağ çox yeməməliyik. Burada da uşaqlar maçdan istifadə etdim. Should edə biləcəyimiz. Should onsa onu inkar etməməli olduğumuzu bildirir. Və birinci də elatov, ikinci də maçdan istifadə etdim. Və siz də digər cümlələr bu formada quraraq FE elatovdan da istifadə edə bilərsiniz. Bir daha təkrar edirəm. Əgər FE elatov meni maç haqqında məlumatınız yoxdursa, playlistə daxil olaraq grammar hissəsində quantifies bölməsinə daxil olacaqsınız və orada geniş formada izahı var. Video çox uzun olmasın deyə mən burada qısa formada izah verirəm. Many, few, few-dan sonra cəm sim gəlir. Much, little, little-dan sonra saymayan sim gəlir. Bunları nəzərinizə çatdırdım. 6-cı tapşırığa baxırıq. Use countable and uncountable nouns. Sayılan və sayılmayan isimləri istifadə edin. I like many. Many dedikdən sonra uşaqlar biz cəm sim qoyuruq. I like many vegetables, dairy products, but I don't like any sweets. Mən çox tərəvə, süd məhsulları xoşlayıram, amma şirini xoşlamıram. İkinciyə baxırıq. I like much fruit, but I don't like fast food. Mən çox meyvə xoşlayıram, amma fast food yeməyi xoşlamıram. Uşaqlar, bizə də bu formada verildiyinə görə birinci tərəfdə meyvə istifadə olunduğuna görə cəm isim qoyduq. İkinci tərəfdə much istifadə olunduğuna görə saymə isimdən, yəni fruitdan istifadə etdik. 7-ci tapşırığa baxırıq. Fill in much or many. Yəni, uşaqlar, biz burada boşluqları match menu ilə doldurmalıyıq. Matchdan sonra sayılan isim olduğuna görə təkdə gələcək. Menudan sonra sayılan isim olduğuna görə cəmdə gələcək. Yəni, harada cəm isim gördüksə, biz orada menunu istifadə edəcək bu tapşırıqda. Və nöqtədən sonra sandwiches gördüyümüzə görə, how sandwich would you like? Nə qədər sandwich istərdin dedikdə, artıq biz bura menu qoyacaq. Çünki sandwiches cəmdədir. İki də cəm olduğuna görə, heç uşağa tərcüməyə ehtiyac olmadığına görə, burada heç tərcümə ehtiyacı yoxdur. Çünki cəm artıq bilirik ki, sayılmayan isim olduğuna görə maçdan istifadə edirik. Eyni zamanda 3-ə baxır, T sayılmayan isimdir, yəni çaydır. Burada da maçdan istifadə edirik. 4-də X yumurtalar cəmdədir. Cəm olduğuna görə meni yerləşdiririk. 5-də yoghurt, yəni qatıq. Qatıq yəni sayılmayan isim olduğuna görə bilirsiniz ki, un, maya, toz halında olan isimlər sayılmır və orada da maçdan istifadə edirik. 6 rolls, yəni dürüm gedir. Dürüm də uşaqlar sandviç kimi cəmlərən simdir. Ona görə burada menüdən istifadə etdik. 1-də menü, 2 maç, 3 maç, 4 menü, 5 maç, 6 menüdən istifadə etdik. Belə uşaqlar, gəldik 8-ci tapışıqa. Fill in and or not. Cümlələri uşaqlar burada and bağlayıcı və ya not inkar ədatından istifadə edərək tamamlayacaq. Eat noodles, rice and some vegetables. Düyü və tərəvəzlər ye. Uşaqlar, burada və bağlayıcısını qoyuruq. İkiyə baxırıq. Eat some meat, not hamburgers. Ət ye, amma hamburger yemə. Yəni, bat da qoya bilərsiniz və bat qoymasanız da burada vergindən ayrılıb ona görə. Üçə baxırıq. Have some milk and yogurt for breakfast. Səhər yeməyində biraz süt və qatıq ye. Dördə baxırıq. Drink juice, water, milk, not coke. Meyvə şirəsi, su, süt iç, amma kola içmə. Uşaq, kolan qısaldırmışdır. 5-ə baxırıq. Eat some fruit, not sweet or ice cream. Meyvə ye, amma şirini və dondurma yemə. Yəni, burada uşaqlar 1-ə and, 2 not, 3 and, 4 və 5 not inkar ədatına istifadə edərək yerləşdiririk. 9-a baxırıq. Make-up story based on the nutrition guide. Uşaqlar, burada verilən lövhəyə uyğun olaraq hekayə qurmaq lazımdır. Qısa formada. Yəni, A, C, D, E vitaminləri nədə var? Z come from, yəni nədə olduğunu bildirir. Məsələn, vitamin C, biz bildirdik ki, citrus meyvələrində var. Yazacaqsınız nədə olduğunu, hansı meyvə, lemon, orange kimi qeyd edəcəksiniz. Good for, nə üçün yaxşıdır, onları qeyd edəcəksiniz. Yəni, uşaqlar, İkinci sıra vitaminlər adları verib, birinci sırada, ikinci sırada həmin vitaminlərin nədə olduğunu, hansı meyvələrdə olduğunu qeyd edəcəksiniz. Üçüncü sırada isə uşaqlar, üçüncü yəni xəttdə isə siz onların nə üçün faydalı olduğunu qeyd edəcəksiniz. Öncəki tapşırıqlarımızda da qeyd etmişdik. Let us review, yenidən baxır. What's the best way of keeping a diet? Pəhriz saxlamağın ən yaxşı yolu nədir? İkinci sual. What bad eating habits do you know? Hansı pis yemək verdiklərini bilirsiniz? 3-ə baxırıq. How do you keep your body healthy? Öz bədəninizi necə sağlam saxlayırsınız?
Yəni bu formada sualları cavablandıracaqsınız. Dərsimiz bu qədər uşaqlar. Əminəm ki, izahım aydın oldu. Hər hansı bir çətinliyiniz, sualınız olarsa, rəy bölməsində qeyd edin. Əgər videonu bəyəndinizsə, abunə olmağı da unutmayın. See you next lessons. Növbəti dərslərdə görüşənə dək.